Salam uşaqlar, Namazov səhv etmişdi olan tapşırıqlara baxaq. 41-ci tapşırıq. Meteor teplohodu çayın axını ilə 60 km saat sürətlə gedir. Teplohoddan qabaqda 25 km saat sürətlə kater gedir. İndi onlar arasındakı məsafə 40 km-dir. 5 saatdan sonra onlar arasında məsafə nə qədərdir? Deməli, bizim bir teplohodumuz var uşaqlar, hərəkət edir. Bu bizim teplohodumuz. Sürəti 60 km saat. Deməli, ondan qabaqda da 25 km saat sürətlə kater gedir. Kater ondan qabaqdadır, sürəti 25 km saatdir. İndi onlar arasındakı məsafə hal-hazırda teplohodla kater arası məsafə 40 km-dir. 5 saatdan sonra onlar arasındakı məsafə nə qədər olacaq? Gəlin birinci tapaq uşaqlar, 5 saatda teplohod nə qədər yol gedər? 65-ə vuraram. 300 km. 25-i 5-ə də vursam 125 km yol gedər. Düzdür. Hal-hazırda bunlar arasındakı məsafə biri teplohod 300, kater 125 km yol gedib. Düzdür. Aradakı fərqi tapsam 300-dən çıxaram 125-ini. 5, 7, 175 km. Əvvəldə 40 km qabaqda idi axı biri. O ara məsafəsində çıxsam cavabımız eləyər 135 kilometr. 42-yə keçək. Motorlu qayıq iki körpə arasındakı 42 km məsafəni axın ilə 3 saatda, axına qarşı isə 4 saatda gedir. Kater məsələsi olduğu üçün uşaqlar şəklimizi çəkək. Bu çayımız və bu çayın üzərində hərəkət edən bizim katerimiz. Deməli, axın ilə 3 saatda hərəkət edir, axına qarşı 4 saatda hərəkət edir. Qayığın öz sürətini və çayın axma sürətini istəyir və uşaqlar, bizim bu yolumuz, ümumi yolumuz neçə kilometrdir? 72. Yəni, axın ilə də 72 kilometr yol gedəcək, axına qarşı da 72 kilometr yol gedəcək. İndi, axın ilə sürəti tapanda 72-ni bölərəm 3-ə, bu da eləyər 24 kilometr saat. Deməli, axın ilə sürəti oldu 24 km saat. Axına qarşını tapaq. Bu deyilər 1,18 km saat. Axına qarşı oldu 18 km saat. Yazaq 18 km saat. İndi bizdən katerin öz sürətini və çayın sürətini istəyir. Biz bilirik ki, öz sürətini tapanda, katerin öz sürətini tapanda. Axın ilə sürətlə axına qarşı sürəti toplayıb bölürük ki, çayın sürətini tapanda, bu bir qaydadır, bunu əzbər bilməliyik. Çayın sürətini tapanda axın ilədən axına qarşını çıxıb bölürük ki, 6 2-yə bölərəm 3, bu deyilir 42 2-yə bölərəm 21. Deməli, öz sürəti 21 km saat, çayın sürəti isə 3 km saatdır. Keçir uşaqlar, 43-cü suala baxaq. Yenə kater məsələsidir. Çəkinimizi çəkək. Başlayıq oxumaq. Motorlu qayıq axın ilə 7 sahada 140 km yol getdi. Çayın axma sürəti 3 km saatdir. Qayıq geri qayıdarkən həmin yola, yolum deməli geri də qayıdanda neçədir? 140 km. Həmin yola neçə saat vaxt sərf edib? Yazırıq x saat. Başlayıq həllini uşaqlar. Birinci axın ilə sürəti tapmalıyam. Məsafəsini bölürəm zamanına. Eləyər 20. Deməli, axın ilə sürətim 20 km saat. Geri qayıdıram uşaqlar. Mən sürətimi yavaş-yavaş azaltmalıyam. 20-dən 3-ün çıxaram. 17 km saat öz sürəti. 17-dən 3-ün çıxaram. 14 km saat isə qalır axına qarşı sürəti. Zamanını da tapanda məsafəni sürətinə bölürəm. Eləyir 10 saat. Deməli, geri qayıdarkən həmin yola 10 saat vaxt sərf edəcək. 44-də keçək, yenə katerdir deyə şəkilimizi silmirəm. Aha, 44. Kater çayın axınına qarşı, bu dəfə axına qarşı hərəkət edib uşaqlar. 5 sahada 60 km yol getdi. Çayın axma sürəti 4 km saat. Kater həmin yolu, deməli, yenə 60 km geri qayıdarkən neçə saat qayıdacaq?
Başlayıq uşaqlar. Birinci, 65-ə bölüb tapırıq 12. Bu bizim axına qarşı sürətimizdir. Düzdür. İndi irəli hərəkət edirəm. Axın ilə gəlirəm. Toplayaram. 12 üstünə 4 gəlirəm. 16 km saat. Axın ilə. 16 üstünə 4 gəlirəm. Daha doğrusu 16 km saat. Öz sürəti 16 üstünə 24 gəlirəm. 20 km saat doldu axın ilə. Onda uşaqlar 60 km saat yolu 20 km saat sürətlə neçə saada gedər? 3 saat. Deməli, bu yolu 3 saada qayıdacaqdır. Keçək uşaqlar. 45-ə yenə kater məsələsidir. Kater çayın axını ilə 4 saat. Axına qarşı 6 saat getdi. Katerin öz sürəti 18 km saat. Çayın sürəti 2 km saatdır. Kater bu müddət ərzində neçə kilometr yol getdi? Başlayaq uşaqlar. Axın ilə necə tapırıq? 18-in 2-ni topluyuruq. 20 km saat. Axına qarşı necə tapıram? 18-dən 2-sini çıxaram. 16 km saat. İndi axın ilə 20-ni 4-ə vuraram. 80 km yol gedib. Axına qarşı 16-nı 6-ya vuraram. 96 km yol gedib. Məndən də istəyir. Ümumi nə qədər yol gedib? 96-nın üzərinə 80-i əlavə eləyərəm. Olar 176 km. Deməli, ümumilikdə 176 km məsafədir. 46-ya baxaq. 3 mağazaya 1825 dəftər gətirilir. Birinci, ikinci, bir də üçüncü mağaza. Üçünə bir yerdə 1825 dəftər gətirilir. Birinci mağaza 488. İkinci mağaza 503, üçüncü mağazada 453 dəftər satır. Nə qədər var hərəsində bilmirəm. Bunlar satılıbdır. Hər mağazada bərabər sayda dəftər qaldı. Hər mağazada neçə dəftər verilmişdir? Yaxşı. Uşaqlar, biz birinci taparam ki, ümumi mədir 1825 dəftərim var düzdür. Nə qədər satılıb cəmi? Gəlin bunları toplayaq üçünü bir yerdə. Görək, ümumi 3 mağazadan bir yerdə nə qədər dəftər satılıb? Bizim əlimizdə nə qədər dəftər qalıb? 8-in üstünə 3, 11 üstünə 3, 14 bir yadda. 13 yenə 14 bir yadda. 13 bir də 14. 1444 dəftər satılıb. Ümumi dəftər sayından 1444-ü çıxsaq, 1, 8... 381 dəftərimiz qalıb əlimizdə və bizə deyir ki, hər mağazada bərabər sayda dəftər qaldı. 381-i də 3 yerə bölək, eləyər bir dəfə 127. Deməli, hər mağazada satandan sonra 127 dəftər qalıb. Düzdür? İndi mənə deyir ki, hər mağazaya əvvəl neçə dəftər verilib? Onu da 127 ilə 488-i toplayaram. 127 ilə 503-ü toplayarım. Yəni, bunları bir-bir toplaya yazarım uşaqlar. Deməli, birinci toplasaq eləyər 615 dəftər birinci mağazada, ikinci də 630 dəftər, üçüncü də 580 dəftər olar. 47-yə keçək. Emanatxalıda eyni cür 8 palto. Yazıram bura palto. Və bir neçə kostyum dedilər. Bu da kostyum olsun. Bunların hamısına 61 metr parça işləndi. Yəni, ikisində bir yerdə 61 metr parça işləndi. Hər paltoya 3 metr 25 santim. Yəni, paltoya 325 santim işlənib. Kostyuma bundan 25 çox. Onda 350 santim da kostyuma işlənib. Düzdür. Neçə kostyum dikilmişdir? İndi uşaqlar, mən bilirəm ki, paltoya 325 santim işlədi. Neçə palto dikibdir? 8. Vuraq 8-ə 0,026 santim. Yəni, neçə metr? 26 metr. Deməli, paltoya 26 metr parça gib. Ümumi 61 metrdirsə, kostyumu necə taparıq? 61-dən 26-sını çıxsaq, 5, 35 eləyər. 35 metr də kostyuma işlənir. İndi mənim əlimdə 35 metr parçam var.
Bir kostyuma da 350 santim parça işlenirse, neyse kostyum dişe bilirim. 35 metre santima çevirse 3500 santimi bölerim 350 santimi. Sıfırlar silinir. Bu da eləyir 10 kostyum. Deməli, mən əlimdəki parçayı da 8 palto 10 dənə də kostyum dişe bilirim. Keçək 48-ə. Qəsəbədən stansiyaya qədər olan 300 km məsafəni piyada 5 saatə, velosipedçi isə 2 saat 30 dəqiqəyə gedir. Velosipedçi qəsəbədən piyada stansiyadan eyni zamanda qarşı-qarşı yola düşsə, onlar qəsəbədən nə qədər məsafədə görüşür? Deməli, bura olsun qəsəbə, bura olsun stansiya, qarşı-qarşıya hərəkət eləsinlər. Deməli, bizim məsafəmiz 30 km. Uşaqlar, dəqiqə verildiyinə görə gəlin hamısı metrlə işləyir. Məsafəm 30 metrdir. Bu 30 metri velosipedçi qəsəbədən çıxıb. Bura yazıram velosipedçi, burada piyada. Velosipedçi bu 30 metri neçə saat gedir uşaqlar? 2 saat 30 dəqiqə. Yəni neçə dəqiqə gedir? 150 dəqiqə. Velosipedçi bunu 150 dəqiqə gedirsə bu yolu, sürəti nə qədərdir? 30 min. Bölərəm 150. Sıfırlar silərəm. 30-ı 15-ə 200. Deməli, velosipedçimin sürəti 200 metr böl dəqiqədir. Keçirəm piyadamın sürətini. Piyada bunu neçə saatda gedir? 5 saatda. Yəni, neçə dəqiqə? 5-ə 60-a versəm 300 dəqiqə. Onda 30 mini də bölürəm 300-ə. Bildiniz də 300 ardını aldım uşaqlar. Hər ikisini dəqiqəyə çevirəm. Bu olur 300. Bu da olur 150 dəqiqə. Bu da eləyər sıfırlar silərəm, eləyər 100 metr böl dəqiqə. Deməli, piyadamın da sürəti 100 metr böl dəqiqədir. Hər birin sürətini tapdım. İndi mənə deyir, onlar qəsəbədən nə qədər məsafədə görüşər və yola düşəndən neçə saat sonra qarşılaşarlar? Mən zamanını istəyirdim, zamanı necə tapırıq? Məsafəni bölürəm, sürətlər cəmini. Bu da eləyər 300, bu da eləyər neçə? 100 dəqiqə. 100 dəqiqəmizdə uşaqlar 1 saat 40 dəqiqədir. Düzdür. Deməli 1 saat 40 dəqiqə sonra bunlar görüşərlər. Məsafəmiz, zamanımızı tapdıq 100. Yazaq yerinə. Hər biri 100 dəqiqə sonra görüşəcəkdir. Bizə bir də sual ver uşaqlar. Onlar qəsəbədən nə qədər məsafədə görüşərlər? Qəsəbədən çıxan velosipedçi də düzdür. Velosipedçinin yolunu taparım. 200-ü 100-ə vuraram. Eliyə 20 min metr. Yəni 20 kilometr. Deməli, 1 saat 40 dəqiqə sonra qəsəbədən 20 kilometr məsafədə görüşəcəklər. Keçək. 49-cu suala. Maraqlı idi 48-ci sual uşaqlar. Keçək 49-cu suala. İki xizəkçi arasında məsafə 6 km 700 metrdir. Onlar eyni zamanda qarşı-qarşıya hərəkət edirlər. 20 dəqiqədən sonra görüşürlər. Onlar eyni zamanda eyni yerdən hərəkət edirlərsələr, 20 dəqiqə sonra aradakı məsafə bir-birindən 300 metr geri qalır. Hər xizəkçinin sürətini tapın. Deməli uşaqlar, bu xizəkçilər bir dəqiqə qarşı-qarşıya hərəkət ediblər. Yazaq bura. Qarşı-qarşıya. Bir də eyni istiqamətli hərəkət ediblər. Aha. Hər iki istiqamətdə hərəkət ediblər. İndi qarşı-qarşıya hərəkət və xizəkçilərin sürətini bilmirəm. Uşaqlar, qarşı-qarşıya hərəkət ediyəndə sürətləri məsafəni, sürətləri toplayıb vururduq zamana bərabər eləyirdi məsafəyə. Düzdür. Eyni istiqamətdə hərəkət ediyəndə sürətləri çıxaraq vururuq zamana bərabər eləyirik məsafəyə. İndi bizdə də sürətlər verməyibdir. Mən hər ikisində sürəti tapsam, V1 plus V2, məsafəsini zamana bölməliyim. Yəni, 6700 böl 20. Düzdür. Burada da V1 çıx V2 bərabərdir. 300 böl 20. Birincidə sürəti, deməli, 6700-ü 20-yə bölsək, sıfırları ixtisar edəyərik. 335. 335 metr böl dəqiqə. İkincinin sürəti də olar 15 metr böl dəqiqə.
Yəni bunlar qarşı-qarşıya hərəkət ediləsələr, sürətləri cəmi 325-dir. Əks istiqamət eyni istiqamət hərəkət edirlər, sürətlər fərqi 15-dir. Bu tipli misallar 3 yolla istifadə edə bilər. Əvəzləmə, tam istisna modeli, bir də sistem təliklə. Biz uşaqlar sistem təliki keçmədiyimiz üçün tam istisna modeli ilə də sizə izah edəcəm. Sistem təliki də izah edəcəm, sistem təliki yazsam. Tam istisna modeli ilə necə edə bilərəm? V1, V2, düzdür. Cəmi, bu ikisinin cəmi bilmirəm x qoydu. İkisinin cəmi 335-dir, bunu yazdım. Fərqi də 15-dir. Fərqin 15 olmağı nə deməkdir uşaqlar? Deməli, birinin sürəti o birindən 15 böyükdür. Onda birini yazıram x plus 15. Həll eləsəm, 2x plus 15 bərabərdir 335, 2x bərabərdir 320, x də bərabərdir 160. Deməli, birinin sürəti 160-dır, birinin də sürəti 175 metr böl dəqiqə. Bu uşaqlar tam istisna deyil. Sizə sistem təliklə də izah edeyim. Yəni, nə zaman qabağıza çıxsa ki, eyni, məsələn, maşınlar olsun, qatarlar olsun, həm eyni istiqamətə gedir, həm qarşı-qarşıya gedir, ya əks gedir, fərq yoxdur, yol budur. Belə yazıram, V1 plus V2 bərabərdir 335, altında da yazıram, V1 çıx V2 bərabərdir 15. Bunlar uşaqlar alt-alta çıxılır. Buradan alt-alta çıxsam, belə yazım elə adını. V1-dən V1-ini çıxsam 0. V2-dən V2-sini çıxsam. Uşaqlar, bu qabağında mənfi işarəsi var, minus var. Toplama eləyir. Olur 2 V2 bərabərdir. 335-dən də 15-ini çıxsam 320. Onda V2 də bərabərdir 160. Əgər V2 160-sa, V1-i tapmaq üçün 160-ın da üzərinə 15 gələrəm. Eləyə 175. Bu səhifəndə uşaqları, bütün tapışıqların izahını verdim. Hansısa misalı başa düşməsəz, şərh bölməsində qeyd eləyərsiniz. Sağ olun.